Xəbər verdiyimiz kimi, dekabrın 6-sı saat 15 radələrində bir qrup fəal həbsdə olan blogger Mehman Hüseynova dəstək aksiyası keçirməyə cəhd etmişdi. 28-ci polis bölməsinin əməkdaşları tərəfindən saxlanılan 11 fəal və 4 jurnalistdən 8 nəfəri azadlığa buraxılsa da, digərlərinin məhkəmə prosesi hal-hazırda davam edir. TV8-in əldə etdiyi xəbərə görə aksiya iştirakçısı Mete Tüksu 25 sutka, İsmail İslamoğlu və Qoşqar 20 sutka, Bəxtiyar isə 400 AZN cərimə olunub.